Səbun müəllim, yaxşı, bax, görün bizim nə qədər cavanlarımız var, gənclərimiz var ki, onların işə ehtiyacı var da. Bunlara necə səmt verək, necə yönəldək, aldanmasınlar və ya hara müraciət etsinlər bu məşğulluqla bağlı, işlə təminatla bağlı ki, gedəndə də bilsinlər ki, ən azından bunlar sığortalanıblar. Misal üçün, onlara rəsmi sənəddə təqdim olunacaq və hər hansı bir belə deyil, əgər tutam ki, qanunla orada müəyyən rüsum varsa, bu nəyin müqabilindədir və bununla bağlı hansı sənəd təqdim olunmalıdır? Və bundan sonra, neçə müddətdən sonra dəqiqliklə tutalım ki, söhbət edilməyə dəvət ediləcək. Yəni, bunu biz necə istiqamətləndirək, necə vətəndaşlarımızı necə marifləndirək? İlk öncə bir məsələni vurğulamaq istəyirəm. Bugünlər danışılan mövzu şəhzətmə vasitəsiliyidir. Şəhzətmə vasitəsiliyini edən, dövlət tərəfindən edən orqan dövlət məşğulluq agentliyidir ki, bu dövlət adına elə bir şəhzətmə ofisi olaraq saya bilərik. Ki, dövlət bunu ödəniksiz şəkildə öz xidmətini göstərir. Sistem eyni sistemdir, sadəcə ödənişsiz şəkildədir. Bugünləri məşğulluq agentliyinin, məsələn, fəaliyyət istiqamətlərindən biri işə düzəltmənin həyata keçirilməsidir. İşə düzəltmənin həyata keçirilməsi burada necə baş verir? Bayaqlar Rasim müəllimin bildirdiyi kimi, işə götürənin vakansiya bankında öz vakansiyaları və onların vakansiya tələbləri toplanır və o cümlədən də işsiz və işə axtaran şəxslərin məlumatları ki, onların hansı peşə və kvalifikasiyalara sahibdir onlar. Və onlar arasında uyğunlaşdırma həyata keçirilir ki, həm işə götürənin tələbatı qarşılansın, həmsinin də işçinin işə olan ehtiyacı ödənsin. Bu şəkildə həyata keçirilir. Həmsinin iş və kariyera istiqamətində olan, belə deyim, tövsiyə xarakterli və kariyera məsləhət xidmətinin göstərilməsində bağlı bizim əlavə olaraq bir xidmətimiz var ki, bunun onlayn şəkildə və fiziki şəkildə də bizim mərkəzi kariyera filialı tərəfindən həyata keçirilir. Özəlliklə gənclərə yönəlik olan bir xidmət növümüzdür ki, bu peşə yönü xidmətidir. Niyə görə, belə deyim də, bu xidmətin əsas özəlliyi və əsas, belə deyim, tələbi və ya əsas istəyi nədən ibarətdir ki, bu xidməti göstərməkdə biz o şəxslərin əmək bazarının inteqrasiyasının sürətləndirilməsi və belə deyim, hər hansı bir vasitəçiyə belə, istər dövlət tərəfində və istər də özəl tərəfdə vasitəçiyə belə ehtiyac olmadan özünün kariyerasını inkişaf elətdirmək şansı olsun və özünə yol tapsın deyə bu xidməti göstəririk. Bizim orada onlayn olaraq fəaliyyətimiz də var ki, alokariyer olaraq pandemiya dövründə formalaşmışdır özəlliklə onlayn olaraq göstərdik və fiziki olaraq da bu xidmətləri göstəririk. Və bununla paralel olaraq həmin şəxslərin əmək bazarında özlərinə yer tapmaları və o cümlədən işlə təmin olmasına dəstək olmaqları üçün bizim peşə hazırlığımız var. Peşə hazırlığı daha çox şəxslərin peşə və kvalifikasiyalarının artırılmasına, o cümlədən də peşə və kvalifikasiyaları olmayan şəxslərin yeni peşələrə yerlənməyinə səbəb olur. Bu çox gözəl məqamdır. Çünki kimsə var ki, onun iş təcrübəsi var. İnsan da var ki, ümumiyyətlə, heç bir iş təcrübəsi yoxdur. Ən azından artıq onlar da müəyyən, Rasim müəllim demiş ki, bir filtrasiyası baş verir. Bəli, buyurun. Burada peşə hazırlığında da məsələ iki istiqamətdə olur. Biz peşə hazırlığı kurslarının təşkilini həm müəyyən işə götürənlərin tələbləri əsasında formalaşdırıla bilir ki, hər hansı bir şirkət, hər hansı bir peşə ilə bağlı müraciət edir ki, mənə, məsələn, bu peşədən 50 əməkdaş lazımdır. Bu çərçivədə biz əməkdaşlıq eləyib iki tərəfli şəkildə ki, onlara kadrların hazırlanıb da təqdim olmasını həyata keçiririk. O cümlədən peşə hazırlığının artıq yeni yanaşmayla, yeni bir tətbiqlə adam başına maliyyəşmə prinsipi əsasında üçüncü tərəflərdə də həyata keçirilir. Yəni, bu peşə hazırlığının həyata keçirməsin sadəcə özümüzdə yox, özəl işə götürən, daha doğrusu özəl peşə hazırlığı mərkəzlərində də bunları həyata keçirə bilir ki, sifariş əsasında kadrların hazırlanmağı həyata keçirir. Bu da insanların əmək pazarına inteqrasiyasında və o cümlədən də özəlliklə bayaqlar qeyd etdiyimiz kimi peşə və kvalifikasiyası olmayan şəxslərin inteqrasiyasını sürətləndirən bir amillərdir.